İndi isə sujetimiz var. Söhbət bir şikayətdən gedir. Bizim əməkdaşımız Mürvət bir şikayət əsasında, vətəndaşın şikayəti əsasında getdi əraziyə, hadisə yerinə. Deməli, tikinti prosesi gedir. Köhnə binalar sökülür, yerinə yenisi tikilir. Amma bir nəfər vətəndaş oranı tərk etmir, kompensasiyadan narazıdır və digər şərtlərdən. Amma tikinti şirkəti onun narazılığına baxmayaraq tikintini davam etdirir və çox təhlükəli formada həmin adamın həyətinə, evinə təhlükə yaranır, çox ciddi problemlər yaranır. Vətəndaşı da saya hesaba alan yoxdur. Bu çox ciddi problemdir. Yəni, hər kəs bu cür problemi yaşaya bilər, heç kim sığortalanmayıb, vətəndaşla belə davranılmaz. İzləyək sujeti. Burada problem müəllim hal-hazırda odur ki, tikinti şirkəti bizim düz evin yaxınlığında, nəinki yarım metr, nəinki 20 santı, düz santimetrliyində, binli metrliyində qazıntı işləri aparır. Bizim evlərimizin divarları, obyektlərin divarları hər an uça bilər, hər an uçqunla üzbəüzləşə bilər. Bakı şəhəri sahib Zeynalov 13 ünvanında yaşayan paytaxt sakini Zöhrab Sadıqov iddia edir ki, tikinti şirkəti onun həyatına təhlükə yaradır. Belə ki, 2017-ci ildə sözü gedən ərazidə köhnə evlərin sökündüsünə, yeni çox mərtəbəli binaların tikintisinə başlanılıb. Zöhrab Sadıqovdan başqa digər sakinlər tikinti şirkəti ilə razılaşıb çıxsa da, amma o hələ də öz evini tərk etməyib. Siz gəldiniz. Başqa burada təxminən nə qədər ailə var idi? Bizdən başqa qonşuluğumda demək olar ki, çox vətəndaş var idi. 5 ildir belə yaşayırsınız? Bəli, 5 ildir belə bir çətin şəraitdə yaşayırıq. Çox çətinliklə, çox əziyyətlə. Burada da aparırlar bu şirkətdə. Bax, bu yanda da aparırlar bu şirkətdə. Divarın bu tərəfində mənzildir. Vətəndaş yaşayır hazırda, ailəsi ilə yaşayır və divarın digər tərəfində isə tikinti gedir. Və sözü gedən şirkət bina tikir və oradan digər qonşular, digər ailələr vaxtı ilə köçürdülüb və tək bir ailə qalıb ki, burada yaşayır və razılaşmırlar. Bunun burada olmağı özü belə bir qanunsuzluqdur. Bəs hal-hazırda mənim evimdə belə bir, həyətimdə belə bir, deyək, belə deyək də, deşik açılıb. Həyətimdə hər an istənilən bir şəxs bura nəsə ata bilər, yandıra bilər, girə bilər. Məsələ ilə bağlı vətəndaşın şikayətçi olduğu tikinti şirkətinə getdik, amma danışacaq bir adam tapmadıq. Nəsimi rayon icra hakimiyyətindən isə bildirildi ki, sözü gedən məsələ araşdırılıb məlumat veriləcək. Ekspertlər deyir ki, vətəndaşlarla tikinti şirkətləri arasında yaranan problemlər son illər artıb. Köhnə evlərin söküntüsü zamanı tərəflər kompensasiya məsələsində razılığa gələ bilmirlər. Bu da nəticədə yeni binaların tikintisinin yubanmasına səbəb olur. Əgər vətəndaşın mənzilinin ən yaxın hissədə çox mənzilli yaşayış binası tikilibsə, vətəndaşın mənzilinə hər hansısa bir maddi zərər dəyibsə, vətəndaşlar bununla bağlı birbaşa məhkəməyə müraciət edə bilərlər. Vətəndaşın tikinti şirkətini məhkəməyə verdiyi qədər də tikinti şirkəti belə vətəndaşı məhkəməyə verib, vətəndaşın ona vurduğu maddi zərər təzminat olaraq vətəndaşdan tələb edə bilər. Belə olan halda ekspertlər hər iki tərəfi təmkinli olmağa, ortaq dil tapıb problemi öz aralarında həll etməyi tövsiyə edir.